Rusiya Ukraynanı əbədi itirib. Bunu NATO-nun baş katibi Jens Stoltenberg müsahibəsində bildirib. Rusiyanın böyük hərbi səylərinə baxmayaraq, bu ölkənin Ukraynadakı müharibə məqsədlərinə nail ola bilməyəcəyini deyən NATO baş katibi Putinin əmr etdiyi işğalın məqsədinin Ukraynanın NATO və Avropa İttifaqına doğru irəliləməsinin qarşısını almaq olduğunu xatırladıb. Stoltenberg Rusiyanın 10 illiklər ərzində Ukraynanı təsir dairəsində gördüyünü deyib. Bu, Rusiya üçün əsas strateji məğlubiyyətdir. Stoltenberg əlavə edib ki, o əmindir ki, Ukrayna NATO-ya qoşulmaq məqsədinə nail olacaq. Alyansın baş katibi Rusiyanın bu müharibəyə görə çox yüksək bədəl ödədiyini əlavə edib. Stoltenberg deyib ki, Rusiya artıq yüzlərlə təyyarə və minlərlə tank itirib və 30 min əskəri öldürülüb, yaralanıb. Rusiya əvvəlkindən daha çox siyasi təcrid olunub. Eyni zamanda Stoltenberg 17 mart tarixində keçiriləcək seçkidə yenidən seçildikdən sonra Putinin kursunun dəyişəcəyinə və müharibəni sürətli şəkildə sonlandıracağına inanmamağa çağırıb. Putinin məqsədlərini və siyasətini dəyişdirəcək işarələr yoxdur. O daha çox ərazini işğal etməyə davam edəcək deyə Stoltenberg xəbərdarlıq edib. Progress that NATO allies have.